Salam əziz abunəçilərimiz. Bu gün sizə göbələk içlikli lavaş hazırlayacağam. Bizə lazım olan ərzaqlar: qızardılmış göbələk, yağ, yumurta, holland pendiridir. Deməli beləliklə başladıq. Yumurtanı yaxşı-yaxşı çalmaq lazımdır. Niyə görə deyirəm yaxşı-yaxşı? Çünki əgər o yaxşı çalınmasa, lavaşın üzərinə onu yaxşı çəkə bilmərik. İndi keçək holland pendirimizə. Holland pendirini rəndəliyək. Beləliklə bunu da elədik. İndi keçək sobanın yanına, lavaşları qızardaq. Deməli, tavaya yağ tökürük. Siz istəsəz çox da tökə bilərsiniz, az da tökə bilərsiniz. Lavaşı qoyursunuz, 5-ə qədər sayırsınız. 5-ə qədər saydınız, tez çöndərin o birisi üzünə. Çöndərdiniz, yumurtanı çəkirsiniz lavaşın üzərinə. Sonra üstündən holland pendiri səpirsiniz. Holland pendirini səpdiniz, gördünüz ki, bunlar özünü yaxşı tutub, çöndərəcəksiniz o birisi üzünə. O birisi üzünə çöndərəndə göbələk içliyin içinə qoyacaqsınız. Nəyə görə biz göbələyin qızardılmasını göstərmədik? Vaxtınızı çox almaq istəmədik. Deməli, qoyduq, sonra onu blinç formasında bükəcəksiniz. Hər iki tərəfin qızardırsınız. Beləliklə görürsünüz ki, çox gözəl alındı. Artıq hamısını qızartdıq, qutardıq. Çox gözəl alınıb, dadı da çox gözəldir. Əminəm ki, sizin də xoşunuza gələcək. Əgər xoşunuza gəlsə, siz də qızardan nuşu canlıqla yiyin. Bəyəndinizsə, like qoymağı və kanalımıza abunə olmağı unutmayın. Rəy və təkliflərinizi komentdə yazın. Sağ olun, salamat qalın.